İran gəmisini Xəzərdə batmanla əks olunduğu video yayılıb. Bu görüntünü Uxasa Dövlət Sərhəd Xidməti təqdim edib. Görüntülərdə İran gəmisinin ekipaj üzvlərinin xilas edilməsi və gəminin batmanı qeyd alınıb. Videonu təqdim edirik. İrana məxsus yük gəmisi Azərbaycan sərhəd sularında qəzaya uğrayıb. Bu barədə Uxasa Dövlət Dəniz Agentliyinə məlumat verilib. Hadisə saat 14:10 radələrində baş verib. Belə ki, İran İslam Respublikasının bayrağı altında üzən Şəbahəng quru yük gəmisindən Lənkəran liman yaxınlığında qəzaya uğraması ilə bağlı Dövlət Dəniz Agentliyinin milli mərkəzinə qəza həyəcan siqnalı daxil olub. Qərargah tərəfindən Fövqəladə Hallar Nazirliyinin 2 helikopteri və Dövlət Sərhəd Xidmətinin gözətçi gəmisi hadisə yerində xilas etmə əməliyyatına cəlb edilib. Dövlət Sərhəd Xidməti İran gəmisinin Xəzərdə batması ilə bağlı məlumatı yayıb. SSX-dən verilən məlumata görə bugün saat 14:15-də xidmətin sahil mühafizəsinin baş komanda nəzarət mərkəzinə İran bayrağı altında üzən Şəbahəng quru yük gəmisinin Lənkəran reydində sahildən 15 mil məsafədə batmaq təhlükəsi ilə üzləşməsi barədə məlumat daxil olub. Cənub istiqamətində dövlət sərhədinin mühafizəsini həyata keçirən tufan tipli sərhəd gözətçi gəmisi dərhal hadisə yerinə göndərilib. Sərhəd gözətçi gəmisi hadisə yerinə çataraq xilas etmə əməliyyatına başlayıb. Batan gəminin 9 nəfərdən ibarət olan ekipajı tam heyətlə xilas edilib. Xəzərdə batan İran gəmisinin heyət üzvləri Bakıya gətirilib. Uxasın məlumatına görə Dövlət Sərhəd Xidmətinin gözətçi gəmisi vasitəsilə batan gəminin 9 nəfərdən ibarət olan ekipajı tam heyətlə gətirilib. Qeyd edək ki, bugün günorta saatlarında İran İslam Respublikasının bayrağı altında üzən Şəbahəng quru yük gəmisindən Lənkəran limanı yaxınlığında qəzaya uğraması ilə bağlı Dövlət Dəniz Agentliyinin milli mərkəzinə qəza həyəcan siqnalı daxil olub. Sərhəd gözətçi gəmisi hadisə yerinə çataraq xilas etmə əməliyyatına başlayıb. Batan gəminin 9 nəfərdən ibarət olan ekipajı tam heyətlə xilas edilib. İran gəmisinin Xəzərdə batmasının ilkin səbəbi fırtınalı hava şəraiti olub. Uxazın məlumatına görə bunu jurnalistlərə açıqlamasına Dövlət Sərhəd Xidmətinin gözətçi gəmisinin komandiri Nəhmət Quliyev deyib. Onun sözlərinə görə gözətçi gəmisi Dövlət Sərhədinin mühafizəsində olarkən baş komandanın nəzarət mərkəzi tərəfindən gəmiyə İran bayrağı altında üzən Şəbahəng quru yük gəmisinin batma təhlükəsi barədə SOS siqnalı daxil olub. Dərhal hadisə yerinə yollandı. Fırtınalı hava şəraitinə baxmayaraq batan gəminin 9 nəfərdən ibarət olan ekipajı tam heyətlə xilas edildi. Onlar arasında xəsarət alan yoxdur. Gəmisi bir neçə saat sonra batdı deyə komandir bildirib. Nəhmət Quliyev onu da əlavə edib ki, qəzanın ilkin səbəbi gəmidə ağır yükün varlığı və fırtınalı hava şəraitinin olmasıdır. Heyətin 7 nəfəri İranlı, 2 nəfəri isə Hindistanlıdır.